Magistr olmaq istəyənlər, sizə şad xəbərimiz var. Ali təhsil müəssisələrinin magistraturalarına qəbul imtahanlarının birinci mərhələsindəki nəticəsi həmin mərhələ üzrə minimal bal tələbini ödəyən, lakin fənlər üzrə minimal bal tələbini ödəməyən bakalavrlara imtahanın ikinci mərhələsində iştirak etmə imkanı veriləcək. Dövlət İmtahan Mərkəzindən məlumatına görə, il ərzində onlara yalnız ödənişli əsaslarla olan ixtisaslaşma seçilə biləcəklər. Mümkün 100 baldan 40-66-sını toplayan 414 bakalavr birinci mərhələnin nəticəsinə qoyulan minimal bal tələbini ödəsə də hansısa üzrə fən minimal balı toplaya bilməyib. Onlardan bir çoxu Dövlət İmtahan Mərkəzinə ərizə ilə müraciət edərək imtahanın ikinci mərhələsinə buraxılmalarını xahiş edib.